Son dakika. Araya Karatünyan ordu rehberleriyle görüştü. Hücuma hazırlık. Araya Karatünyan 17 Ağustos'ta Gondarma Milis Kuvveleri, 18 Ağustos'ta Tırnak Arası ordu rehberleriyle görüşü. Esas müzakere Azerbaycan'a karşı hansı adımları atmak üzerinde kalır. BMT Təhlükəsizlik Şurasında istediklerini alabilmeyenden sonra separatçıların Azerbaycan ermenilere soyqırım edir iddiasını dırnaq arası əsaslandırmaq məqsədiyle təxribat törədəcəyi, karşı durma yaratmak istəyəcəyi gözlənilədir. Qarabağdakı qanunsuz silahlı gruplaşmaların döyüşü hazırlaşdığına dair yayılan məlumatlardan sonra Arayıkın qondarma ordusu ilə müzakirələr aparması bu kontekstdə diqqət çəkir. Buna paralel olarak Ermənistan sərhədlərlə gərginliyi artıran gedişlər eləyir. Baş verənlər ermənilərin planlarına dair ehtimalları da önə çıxarır. Birincisi, Qarabağda təxribatlar başladığı vaxt sərhəddə də gərginlik yarana, Azərbaycana qarşı iki cəbhə açıla bilər. İkincisi, Qarabağdakı qarşı durmanı ermənilərə soyqırım, sərhəddindəkini isə Ermənistana hücum olaraq beynəlxalq müstəviyə çıxara, Bakıya qarşı təzyiqin edilməsinə nail olmağa çalışacaqlar. Çünki BMT Təhlükəsizlik Şurasında nəticə əldə edə bilməsələr də, Ermənistan və separatçılar məsələni yenidən müzakirəyə çıxara biləcəklərini və istədiklərini alacaqlarını düşünürlər. Görünən odur ki, silahlar yenidən işə düşəcək. Azərbaycan ordusu separatçıların təxribat törədə biləcəyi atəş nöqtələri və mövqelərini məhv etməklə onları qabaqlaya da bilər.